Anda Qazax rayonunun Daşsalahlı kənd sakinləri suvarma suyunun olmamasından şikayətlənirlər. Sakinlər deyir ki, su qıtlığı ucubatından bu il əkin sahələrindən məhsul götürə bilməyiblər. Çəkdikləri əziyyət isə hədər olub. Sakinlərin sözlərinə görə bu il fındıq bağlarındakı ağaclar və bostan bitkiləri susuzluqdan bar verməyib. Mən 25 hektar torpaq sahəsi icarəyə götürdüyüm də var və yaxud sənətlə aldığım da var. Ancaq bu təsərrüfat işində məşğulam. Maldarlıqdır, əkinçilikdir, kələmdir, fındıq bağıdır, canım sənə desin, süpürüyədir, qardalıdır. Bu əkinçiliklə hər birini də göstərəcəm. İndi mənim bax bu bağlarım, su 1 hektar yerim suvarmaq üçün gərək mən Ülməzli kəndindən cuar qoyulan Süleyman adlı şəxsə mən 100 manat verəm ki, mənim yerim sulana. Yoxsa 1 hektar sahəyə, yoxsa qeyri-mümkündür. O qeyri-mümkün olduğu bu halda da özlərinin ki yerləri var, icarəyə götürüb müəyyən oğlanları tutub yerimi sula, yerini sula. Yerləri bəlkə 5 dəfə sularıb, nəinki bizim yerlər sulanmır. 5 dəfə bir də tapşırıqla kimlərin adamı varsa sulanır. Mənim kimi kasıb ailədə Fəhlə babanın, Fəhlə ailəsindən olduğuma görə mənim də heç kimim yoxdur. Bax bu gündədir mənim bağlarım. Problemimiz həmişə bu kənddə olub, olacaq. Bir ay bundan qabaq istədiyi məbləği məndən alıb çek verib. Bir aydır mən yerimi sulaya bilmirəm, yanıb gedir. Şəxs hardasa dırnaq arası məmur deyək. Ancaq gəlin gedib baxaq Asim bəyin yerinə. Asim bəy bir, bir hektardan götürdü 5 ton, 6 ton. Taxıl mən bir hektardan götürdüm ton yarım, 2 ton. Yəni bunun da səbəbi suyun olmamasıdır. Belə ehtirazım var ki, işlər düz qurulmur. Vəzifə borçlarını yerinə yetirmirlər. Kənddə nə tərdiyim, təbəqələşmə yaraşır. Biri yuxarıdan zəng eləyir, biri aşağıdan zəng eləyir. Belə-belə növbələr pozulur. 22 iyunda. Nıda. Təxminən bir ay, 2 gün bundan əvvəl. Bir ay, 2 gün bundan əvvəl. Bu çeki almışıq, 7 manat vermişik. 60 sotuq yerə, 60 sotuqdur. 60 sotuq yerə 20 deməli, eyni zamanda 10 manatda bu suyu buraxana vermişik. Bu, bax, bu torpaq. Xahiş edirəm, onu göstərim. Bu torpaq hələ biçilməmişdi. Biz buraya su alanda. İndi bu yer sulanıbdır. Hələ bax, bu bir aydan artıqdır deyirəm. Bax, bu bax, yanır, bax. Torpaq yanır. Vermir, oraya da bir adam qoyulub suyu vermirlər. Deyir, get kimə şikayət edirsən elə. Bizim bir su rəhbəri var, bir dənə Asim adlı. Deyir, get kimə şikayət edirsən elə, deyir, vermir. Bir aydır mən çek almışam. Bu yer 3 dəfə sulanıb. Hələ bu çek alınmamış sulanıb. Bax, mən 18 sot yeri sulaya bilmirəm. Daşsalahlı sudan istifadə edənlər birliyinin icraçı direktoru Asim Osmanov isə ərazilərin suvarılması üçün Çoğaz çay su anbarından saniyədə 100 litr suyun alındığını, növbəli əsasında sakinlərə verildiyini və heç bir ayrı seçkilik olmadığını deyir. Sahələrin hər biri bu yoldaşında gələn müraciət edən vətəndaşların burada hər biri bu il ərzində birinci suyun sahəsini suvarıbdır, söhbət ikinci sudan gedir. Və bu illəri yaz aylarında yağarlıq olduğuna görə müəyyən vətəndaşlar sudan imtina elədi. Birinci su yağarlıq olduğuna görə istifadə eləmədilər. İkinci suvarmada hamı eyni vaxtda kütləvi şəkildə sahələr biçildiyinə görə hamı indi eyni vaxtda deyir ki, bugün mənə su ver. Bizə ayrılan su limitə əsasən Çoğaz çay su anbarından gəlir bu gördüyümüz sahəyə və sol sahil kanalından. Sol sahil kanalının qarşısında 1600 hektara yaxın sahəmiz var. Onlardan az bir hissə birinci suyu suvarmayıb. Əksəriyyəti birinci suvarmanı başa vurmuşuq. İkinci suvarmadan da başlamış suvarmağa. Heç bir seçkiçilik yoxdur. Biz də vətəndaşların hər birinə ədalətli qaydada bərabər növbətçilik əsasında suvarma suyu verilir. Bəli, eyni vaxtda bir-birə sahəni bizə Cuvaz çay su anbarından kəndimizdə olan bölgə 100 litr saniyədir sərf etmir. Onu da 100 litr saniyə su ilə eyni vaxtda qarşısında 70 hektar sahə var. Hamını eyni vaxtda suvarmaq mümkün deyil. Qazax rayon suvarma sistemləri idarəsinin şöbə rəisi İdris Qaraxanov bildirib ki, hazırda Cuvaz çay su anbarı Qazax şəhərində daxil olmaqla 4 kəndi içməli su, 8 kəndi isə suvarma suyu ilə təmin edir. Bu baxımdan da bəzən suya qənaət edilməsinə ehtiyac yaranır. Bu isə əkin sahələrinin vaxtlı-vaxtında suvarılmasında bəzi problemlər yaradır.
Hal-hazırda Cuğasay su anbarında 20 milyon su yığılmışdı. 20 milyon su bölgə əsasində indiyə kimi kəndlərə həm içməli su kimi, həm də suvarma suyu kimi veririk. Hal-hazırda 13 milyon su qalmışdır. Həmin su anbarından biz hal-hazırda 4 kəndə içməli su kimi veririk, Qazax şəhərdə olmaq şərtindən. 8 dənə kəndə suvarma suyu veririk, bölgə əsasində veririk. Hal-hazırda Daşdalaqlı Sudan İstifadə Edənlər Birliyinə gün ərzində həmin arxdan 300 litr su verilir. Bölgə əsasında həmin suyu kənd əhalisinin pay torpaqlarını suvarmaqla məşğul olurlar. Cabir Məmmədov, Kamran Əskikbaralı, Rüfət Dağıyev, Səs TV, Qazax.